Azərbaycanda uşaq pulu ilə bağlı məsələlər müzakirə olunur. Bunu Milli Məclisin Komitə sədri Siyavuş Novruzov Real TV-yə müsahibəsində deyib. Deputat bildirib ki, Avropa və Asiya ölkələrinin bu sahədəki təcrübələri öyrənilir. Müzakirələr yekunlaşdıqdan sonra bu məsələlər öz həllini tapacaq. Azərbaycanda əmək pensiyalarının artırılması üçün qanunvericiliyə dəyişiklik edilir. Bununla bağlı Milli Məclisin Əmək və Sosial Siyasət Komitəsində əmək pensiyaları haqqında qanuna dəyişiklik layihəsi müzakirəyə çıxarılıb. Dəyişiklik əmək pensiyalarının minimum məbləğinin artırılması ilə bağlıdır. Layihəyə əsasən, qanunun 6.1. maddəsinin əmək pensiyasının minimum məbləği mətni yeni redaksiyada verilir. Əmək pensiyasının minimum məbləği 2019-cu il 1 oktyabr tarixindən 200 manat müəyyən olunur. Təyin edilən əmək pensiyasının məbləği əmək pensiyasının minimum məbləğindən aşağı olduqda, həmin məbləğə çatdırılmaqla ödənilir. Qanun layihəsi Milli Məclisin iyunun 28-də keçiriləcək plenar iclasında müzakirəyə çıxarılacaq. Prezident İlham Əliyev Daxili İşlər Naziri Ramil Usubovu vəzifədən azad edib. Bu barədə Prezident İlham Əliyev sərəncam imzalayıb. Dövlət başçısının digər sərəncamı ilə Ramil İdris oğlu Usubov Azərbaycan Respublikasının Prezident yanında Təhlükəsizlik Şurasının katibi təyin edilib. Dövlət başçısının sərəncamı ilə Daxili İşlər Nazirinin Mavini Vilayət Eyvazov vəzifədən azad edilərək Daxili İşlər Naziri təyin edilib. Prezident İlham Əliyevin sərəncamı ilə Mədəd Qəzənfəroğlu Quliyev Azərbaycan Respublikasının Dövlət Təhlükəsizliyi Xidmətinin rəisi vəzifəsindən azad edilib. Prezidentin digər sərəncamı ilə Mədəd Quliyev Azərbaycan Respublikasının Müdafiə Sənayesi Naziri təyin edilib. Prezident İlham Əliyev digər sərəncamı ilə Əli Nağıyevin Dövlət Təhlükəsizliyi Xidmətinin rəisi vəzifəsinə təyin edilməsi ilə bağlı sərəncam imzalayıb. Dövlət başçısının imzaladığı sərəncamla Korrupsiyaya Qarşı Mübarizə Baş İdarəsinin rəis mavini Əli Nağıyev DTX rəisi vəzifəsinə təyin edilib.